üçüncü tədris ilidi ki, direktor kimi fəaliyyətimi 120 nömrəli məktəbdə davam elətdirirəm. Bir işə necə başladınsa, o cür davam edəcək prinsipinə inandığım üçün çalışıram ki, birinci saatlar maksimum intizamlı olaraq başlasın və daha sonra öz planlarımızı qururuq. Mən kollektivin ən gənc nümayəndəsiyəm, amma buna baxmayaraq kollektivin isti münasibətçisi, öz həmkarları kimi məni qarşılamağı və daha sonra bir-birimizi tanımaq, mənim müəllimlərimizdən gözləntimiz nədir, müəllimlərimizin rəhbərdən gözləntisi nədir, bunları anlayandan, başa düşəndən sonra artıq bəli, gözəl bir təhsil mühiti yaranır, sağlam bir təhsil mühiti yaranır. Bu da təbii ki, şagirdlərə də sirayət edir. Biz indi gündəlik planımızda Sevinç müəllimin 8B sinifində fizika dərsini dinləməliyik. Təbii ki, direktor olmaq üçün təkcə təcrübə və bilik yetərli deyil. Müasir dövrdə direktor birinci lider olmalıdır. İnsanlarla münasibəti düzgün qurmağı bacarmalıdır və ən əhəmiyyətlisi də şagirdlərlə münasibəti düzgün qurmağı bacarmalıdır. Mən məktəbə hər gün daxil olanda, şagirdləri qarşılayanda onlarla bir salamlaşmaq belə, bir kəlmə onların, əgər onların belə deyə, təəssüratları, məktəbə gələndə biraz keyfləri yoxdursa, bir maraqlanmaq belə şagird üçün böyük bir dəyərdir. Partanın üstə bayraq olmasa oturmursan. Elə də, hə? Bizim şagirdlərimiz hər zaman məni koridorlarda görəndə tez qaçırlar yanıma. Bəziləri direktor müəllim deyə müraciət edir hətta. 5-dən 4 sonra isə qalır. 1 Dünənki şagirdlə bugünkü şagird arasında fərq olduğu kimi artıq müəllim, dünənki müəllimlə bugünkü müəllim arasında da fərq olmalıdır. Məktəb direktoru olmaqla yanaşı, eyni zamanda məktəbdə riyaziyyat müəllimi kimi fəaliyyət göstərirəm. Çox sevdiyim bir ixtisasdır və şagirdlərimə də o riyaziyyatı sevərək tədris eləməyə çalışıram. Hər gün dərsə girəndə özümü direktor yox, sırf müəllim kimi hiss edirəm. Sonuçda direktorun da, müəllimin də bir amalı var, şagirdə keyfiyyətli təhsil aşılamaq, keyfiyyətli təhsil vermək. Hər bir şagird dəyərlidir. Çalışırıq ki, hər bir şagirdin problemini fərdi olaraq valideynə çatdıraq və fərdi olaraq valideyni biz dinləyək. Evdə qayğıları nədir şagirdi, məktəbdə qayğıları nədir, bunlarla maraqlanmağa çalışaq. Bu displeydir, bir ki, ekranda şəkil göstərir. Bu səsdir, istədiyimiz səs qoya bilirik. Bir də bu bilikin statusudur, yəni, belə deyim, hansı vəziyyətdədir, daha lazım? Yox, yox, rəngini göstərir. Respublikamızın 20 ümum təhsil müəssisəsində peşə sinifləri yaradılıb, 10-cu siniflərə peşə təmayüllü sinifləri yaradılıbdır və bu peşə təmayüllü siniflərin biri də məhz bizim 120 nömrəli tam orta məktəbdə yaradılıb. Şagirdlər burada ümum təhsil fənləri ilə yanaşı, peşə dərsləri də şagirdlərə tədris olunur. Hər bir şagird üzərində valideyn nəzarətini ölçməyə çalışırıq. Kiçik həcmli layihələr işləyirik ki, biz hansı şagirdin nə qədər valideyn himayəsində, hansı səviyyədə çata bildiyini ölçə bilək. Məsbə müəllim, sabahınız xeyr. Orta təhsilin səviyyəsinə görə, yəni 9-cu siniflərin sağlam olun.